Hərfin sosial şəbəkələr üzərindən canlı yayımında müəllimlərin maaş məsələsi ilə də bağlı sual oldu deyə bu məsələdə vacib bir məqama toxunacağam. Orta məktəb müəllimlərinə biliyin diagnostik qiymətləndirilməsi əsasında maaşların müəyyən edilməsi təcrübəsində 2015-ci ilin yanvarından start verilib. Kiçik bir hesablama apardım. 5 illik intervalda müəllimlərin real məvacibləri 4,3% azalıb. Halbuki həmin dövr ərzində onların nominal ifadədə maaşları orta hesabla 31,6% artıb. Pravda Nöqtazın xəbərinə görə bunu ekspert Rövşən Ağayev deyib. Rövşən Ağayevin sözlərinə görə real əmək haqqının azalması o deməkdir ki, müəllimlərin həyat səviyyəsi pisləşib. Yəni nominal olaraq bankomatlardan çəkdikləri maaşla 5 il əvvələ nisbətən 4,3% az məhsul və xidmət ala bilirlər. Bunu necə hesabladığımı da deyim. Həm şəffaf yanaşma olsun, həm də faktın doğruluğu şübhə yaratmasın. 2016-cı ildə 18 ildən çox stajı olan və tam dərs yükü ilə işləyən müəllim 450 manat qros, vergi plus sosial çıxıldıqda 401 manat xalis maaş alırdı. Həmin vaxt işləyən insanlar üçün rəsmi yaşayış minimumu 146 manat təsdiqlənmişdi. Yəni, ən stajlı müəllim icbari ödənişlərdən sonra sərəncamında qalan xalis əmək haqqının 36,5% aylıq minimum istehlak səbətinin dəyərini qarşılaya bilirdi. 2021-ci ildə eyni ranklı müəllimin qros maaşı 595, net maaşı 507 manatdır. İşləyənlər üçün rəsmi təsdiqlənən minimum yaşayışın dəyəri isə 207 manat. Bu dəfə müəllim icbari ödənişlərdən sonra sərəncamda qalan xalis əmək haqqısının artıq 40,8% aylıq minimum istehlak səbətinin dəyərini qarşılamağı xərcləmişdir. İnsanların həyat səviyyəsinin 6 il ərzində nəinki yerində sayıb, hətta geriləyib. Yeri gəlmişkən, bugün Rusiya Statistika Qurumu açıqlayıb ki, onlarda hazırlanan əhalinin real gəlirləri 2013-cü ilə nisbətən 10,5% aşağıdır. Büdcədən maliyyələşən təşkilatlarda çalışanların əmək haqqına, həmçinin pensiyalara yenidən baxılmalıdır. Bunun modern nöqtəsi açıqlamada Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov yanacağın bahalaşmasının ərzaq məhsullarının qiymətinə təsirindən danışarkən bildirib. Vahid Əhmədov qeyd edib ki, mütəmadi olaraq bu istiqamətdə dövlət başçısı tərəfindən işlər həyata keçirilir. Amma indiki bahalaşma fonunda düşünürəm ki, maaş və pensiyalara yenidən baxılmalıdır. Çünki bahalaşma çox sürətlə gedir. Fevralın 1-dən yaz sessiyası öz işinə başlayır. Hesab edirəm ki, parlamentdə də bu məsələyə baxılacaq. Parlamentarinin sözlərinə görə benzin və dizelin bahalaşması fonunda bahalaşma gözlənilən idi. Məhsulların daşınmaz zamanı nəqliyyat xərcləri onun qiymətinə təsir edən amildir. Necə ola bilər ki, yanacaq bahalaşsın, amma mal, məhsul yox. Yanacağın qiyməti kənd təsərrüfatı məhsullarının qiymətinə də ciddi təsir edir. Amma monitorinq göstərir ki, bəzi məhsullar obyektiv səbəbdən bahalaşsa da çoxu su istifadəyə ulaşıb. Hətta bəzi məhsullarda bahalaşma 1-2 manat həcmindədir. Bu səbəbdən İqtisadiyyat Nazirliyi yanında antiinhisar və istehlak bazarına nəzarət dövlət xidməti nəzarəti gücləndirməlidir. Qarabağda yolların açılması məsələsi tərəflərin münaqişənin və Qarabağın statusunun həllindən sonra razılaşdırmalı idi. Qazet.az xəbər verir ki, bu barədə Ermənistanın ikinci prezidenti Robert Koçaryan Yerevan Today açıqlamasında bildirib. Ən böyük problem bunlardır. Mehri tərəf Rusiya sərhədçiləri tərəfindən idarə ediləcək və qalan bölgə üzərində də hər hansı təsirimiz olmayacaq. Mehri bölgəsinin uzunluğu 47 kilometrdir. Azərbaycan dəmir yolundan istifadəni ümumiyyətlə mənasız etmək üçün sadəcə tarif siyasətindən istifadə edə bilər. 47 kilometr ərazi ilə heç bir problemi həll edə bilməzsiniz, xüsusən də sizin nəzarətinizdə deyilsə, deyə Köçəryan vurğulayıb. Onun sözlərinə görə Azərbaycan istədiyini alıb və rabitə yollarında istifadə etmək üçün də təsir gücünə sahibdir. Son günlər bəzi iqtisadçı ekspertlər və mütəxəssislər aprel-may aylarında dolların bahalaşacağı ilə bağlı iddialar səsləndirirlər. Bəs görəsən, iqtisadçı ekspert Rəşad Həsənov bu barədə nə düşünür? Pravda.az xəbər verir ki, Azərbaycanda devalvasiya gözlənilirmi? Sualına cavab olaraq, Rəşad Həsənov bildirib ki, Azərbaycanda devalvasiya üçün zəmin çoxdan formalaşıb. Dövlət bu prosesi mövcud resurslarla tənzimləməyə çalışır və ilin birinci yarısında devalvasiya gözlənilmir. Bu, büdcə sənədinin açıqlamasından da aydın görünür. Bundan əlavə, neftin qiymətində pozitiv dinamika davam edir. Belə ki, Azərbaycan hökuməti nefti büdcədə nəzərdə tutduğundan 30-35% baha sata bilir. Eyni zamanda hökumət yaxşı başa düşür ki, əslində manatın məzənəsinin dəyərdən düşməsi iqtisadiyyata ciddi nəsə verməyəcək. Əvəzində sosial problemlər daha da dərinləşəcək. Düşünürəm ki, dünya bazarında neftin qiymətində ciddi dəyişikliklər olmasa,
il ərzində hökumət dolların məzənəsini sabit saxlamağa çalışacaq. Ermənistan Müdafiə Nazirliyinin 15 hərbiçisi əsir alınıblar. Onlar Laçın dəhlizindən keçərək Əsgəran rayonuna çatmaq üçün mülki paltar geyiniblər və bu minvalla güya adi vətəndaşlar olduqlarını göstərməyə çalışıblar. Erməni blogeri Vardan Qukasiyanın verdiyi məlumata görə tutulan ermənilər Ermənistan Müdafiə Nazirliyinin hərbi xidmətə çağırdığı şəxslər olublar. Ermənistanın Müdafiə Nazirliyi və habelə erməni blogerlər Telegramdakı erməni kanallar bu məlumatı fake adlandırsalar da Gorusda yaşayan ermənilər 15 erməni hərbiçinin saxlandığını təsdiqləyiblər. İravan Gorus Xankəndi marşrutunun Laçın rayonundan keçən hissəsi, yəni Laçın dəhlizi 6 kilometr uzunluğundadır. Noyabrın 9-dan 10-una keçən gecə Rusiya, Azərbaycan və Ermənistan arasında imzalanmış üç tərəfli anlaşmaya görə eni 5 kilometr olan Laçın dəhlizi Ermənistanla Qarabağlı ermənilər arasında nəqliyyat kommunikasiya vasitəsi rolunu oynamalıdır. Laçın dəhlizi Rusiya Federasiyasının Qarabağdakı sülhməramlı kontingentinin nəzarətindədir. Şuşanın yanından keçən İravan-Xankəndi marşrutu müvəqqətidir. Yaxın 3 il ərzində yeni marşrut çəkilməli və Laçın şəhəri dəhliz üçün ayrılmış 5 kilometrlik zolaqda qalmaq məcburiyyətindən qurtulmalıdır. Eyni zamanda Qarabağın Rusiyalı sülhməramlıların nəzarətində olan hissəsində Ermənistan Müdafiə Nazirliyinin istisnasız olaraq bütün hərbçiləri son nəfərədək çıxarılmalıdır. Bu üç tərəfli anlaşmanın 4-cü bəndinə nəzər tutulub. Lakin Ermənistan anlaşmanın həmin bəndinə əməl etmir. Qarabağda hələ də minlərlə erməni hərbiçisi var və onlar dislokasiya yerlərini dəyişməyiblər. Ermənistanın Müdafiə Nazirliyi hələ də Qarabağdakı Rusiyalı sülhməramlıların nəzarətində olan ərazilərə hərbiçilər yollayır, onları rotasiya edir. 15 erməni hərbiçisinin də mülki paltarda tutulması buna dəlalət edir. Azərbaycanda pandemiya ilə əlaqədar 190 manatın verilməsi haqqında qərar Nazirlər Kabineti tərəfindən qəbul olunur. Pravda.az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyinin sədri Mustafa Abbasbəyli rəqəmsal məşğulluğa keçid və aktiv məşğulluq tədbirləri 2021-ci il üçün hədəflər mövzusunda keçirdiyi mətbuat konfransında deyib. O qeyd edib ki, sərt karantin rejiminin davam etdiriləcəyi təqdirdə 190 manatın verilməsi də davam etdirilə bilər. Moskvada Rusiya, Azərbaycan və Ermənistan baş nazir müavinlərindən ibarət üç tərəfli işçi qrupunun iclasında tərəflər ekspert alt qruplarının yaradılması barədə razılığa gəliblər. Rusiya baş nazirinin müavini Aleksey Avechkun mətbuat xidmətindən verilən məlumata görə işçi qrupunun iclasının yekunu ilə bağlı tərəflər dəmir yolu, avtomobil və kombinə edilmiş daşınmalarla bağlı təhlükəsizlik, sərhəd, gömrük, sanitariya, baytarlıq, fitosanitar və digər nəzarət növləri daxil olmaqla nəqliyyatın təmin edilməsi məsələləri ilə bağlı razılığa gəliblər. Tərəflər ekspert alt qruplarının formalaşdırılmasını 2 fevral 2021-ci ilə qədər tamamlamağa və ilk görüşlərini 5 fevral 2021-ci il tarixinə dək keçirməyə razılaşıblar. Üç tərəfli işçi qrupunun növbəti iclasının Moskvada keçirilməsinə qərar verilib. Tarix həmsədrlər tərəfindən iş qaydasında razılaşdırılacaq. Belə də ki, ötən gün Moskvada Rusiya, Azərbaycan və Ermənistan baş nazir müavinlərindən ibarət İşçi qrupun ilk iclası keçirilib. İclasda Rusiya baş nazirinin müavini Aleksey Avelçuk, Azərbaycan baş nazirinin müavini Şahin Mustafayev və Ermənistan baş nazirinin müavini Miqel Qriqoryan iştirak ediblər. Üç tərəfli işçi qrupun ilk iclasında Azərbaycan Respublikası prezidentinin, Ermənistan Respublikası baş nazirinin və Rusiya Federasiyası prezidentinin 9 noyabr 2020-ci il tarixli bəyanatının 9-cu bəndinin icrasından irəli gələn birgə əsas işin istiqamətləri, habelə 11 yanvar 2021-ci il tarixli bəyanatın 2, 3, 4-cü bəndlərinə baxılıb. Xatırladaq ki, yanvarın 11-də Moskvada Azərbaycan, Rusiya və Ermənistan liderlərinin görüşünün yekunları ilə bağlı baş nazirlərin müavinlərindən ibarət üç tərəfli işçi qrupunun yaradılması qərarı alınıb.